Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün bir epik şoulsundan danışacam. Hansı ki, bu TikTok-dan YouTube platformasına keçdi, YouTube-dan da Azərbaycan teleməkanına keçdi. Bildiyiniz kimi, Azərbaycan teleməkanında ən məşhur telekanallardan biri də ARB telekanalıdır. ARB telekanalında ən İzlənilən verilişlərdən biri də Elcizlə izlə verilişidir. Elcizi də Elciz bəy də hər biriniz tanıyırsınız. Elciz bəy həmin o Elciz bəydir ki, bir vaxtda toy ortum verilişi ilə bir cəmaatı evləndirirdi. Ondan sonra bir sıra problemləri həll etmək üçün Elcizlə izlə verilişini açdı. Yəni hazırda AİB telekanalında Elcizlə izlə verilişini aparır. Və izləyicisi də kifayət qədər var dilərdi. Ənsaq bu iki TikTokermidim, YouTubermidim, idmançımadım. Pro Life və Fərid Qayanın şousuna, saxta şousuna alət olması mənim fikrimcə, yəni bir telekanala yarasan hərəkət deyil. Yəni bu tam olaraq ə, Azərbaycan teleməkanının suqutu deməkdir. Alt sözün açığını deyirəm ki, bu Azərbaycan telə məkanının çiçəkli dövrəsidir. İndi gəlin bunu mən ə, bütün məqamlarla sizin diqqətinizə çatdırım. Deməli, bu Rəşidlayfla Fərid Qayanın söhbəti səhv eləmirəmsə TikTok-da başlayıb. Elə bel ya Rəşidlayf mı, ya Fərid Qayan mı bir-birinə Rəşidlayfün əsərləri də təbii ki görüşəndir. Ya Rəşid bəy, ya da Fərid bəy Hansəsa birinci bir-birinə söyratıblar, atmacı atıblar və bu atmacar get-gedə böyüyür, artıq onlar rinqə çıxmaq istəyirlər. Və Rəşşan bəy bir neçə dəfə Fərid bəyi çağırıb, Fərid bəy onun davasınımı deyim, ringinəmidim, getməyib və ə, artıq belə belə gedir və bir dəfə də Rəşhan bəy Hayat Garantifona zəng eləmişdi. Onda da Fərid bəyin doçusu demişdi ki, bəs Fərid kəndə rayonadə gedib, telefonu məndə qalıb. İndi isə dəyərlilə münsiflərimiz, dəyərlilə ekspertlərimiz, dəyərlilə sənətçilər, dəyərlilə diqqətlər ayrı bir telekanalında iki gəncə məsləhət verirlər. Və bunlar da həmin bu şəxslərin məsləhətini ayaq altına atıb, "Yox, biz döyüşəcəyik, yox, biz belə eləyəcəyik." Rəşənbəy Rö deyir, "Mən Fəridbəyi yığacam." Fəridbəy deyir, "Mən Rəşənbəyi yığacam." Yəni normal mənada desəm, alam qarışıb bir-birinə. İndi dostlar, gəlin bir fikrimi, öz subyektiv fikrimi sizə deyim. Əgər tən öz şənbə yəfərib və əgər siz dalaşmayacdınızsa, nəyə görə siz bir-birinizi belə, ə, yəni televiziyaya çıxırsınız və ya TikTok üzərindən, yəni belə bir söhbət var ki, bizim əvvəldən çiçiklərimiz olub. Bu çiçiklərimiz də hər zaman tövbətin monitor arxasında eləniyiblər. Söhbəti üz-üzə tağırıblar, monitor olmub, kamera olmub. Kamera yeni-yeni çıxıb. Çıxıb gələcəkdiriblər və kameranın qarşısında öz sözünü deməyiblər. Onlar üz-üzə gətiriblər, radaraşıblar və ondan sonra da video bəlkə çəkiblər ki, o da nadir hallarda, həmişə yox. Video çəkiblər ki, bəs bizim söhbətimiz bağlandı. Ancaq indi TikToku açır, qoyur Höşəmbəyə fayır məqabağına. Höşəmbəy mənim söhbətimə gəlmədi, nə bilin, nəyidir. Valla bu sadəcə hər ikiniz idmançısınız. Hər ikiniz ölkəmizin fəxridisiniz. Ancaq yəni belə Ucuz-ucuz şoulara getmək sizin nüfuzunuzu alçatmaqdan başqa bir şey deyil. Açıq deyim mən sizə, bu sadəcə sizin nüfuzunuzu aşağı salır. Ancaq adama ən çox təsir edən məqamlardan biri də budur ki, ARB televiziyası kimi nüfuzlu bir telekanal bunların ucuz bir şouuna, kenar üzərində qurulmuş bir şouuna alət olur. Və bu da həqiqətən çox təəssüf verici, insanı çox təskiləndirici bir haldır. Mən hər halda faktları araşdırıram. İnşallah tez yaxın zamanlarda bir daha bu söhbətlə sizin görüşünüzə gələcəm. Sağ olun əziz dostlar, salamət qalın. Gələn verilişlərdə görüşərik.